İyulun 1-dən itibarən istehsal tarixi 8 ili ötən avtonəqliyyat vasitələri ilə taksi xidməti göstərmək mümkün olmayacaq. Taksilərlə bağlı yeni qərar qəbul olunduqdan sonra Priusların kütləvi satışına başlanılıb. Buraxılış tarixi 15 ili keçməyən avtomobillərin sürücüləri 3 ay ərzində elektron qaydada müvafiq icazə aldıqdan sonra fəaliyyətini davam etdirə bilər, amma müəyyən tələblərə cavab vermək şərti ilə. Söhbət hansı tələblərdən gedir? Ətraflı süjetdə. Nazirlər Kabinetinin təsdiq etdiyi qərardan sonra ölkədə istehsal ili 8 ildən çox olan Toyota Prius avtomobillərinin kütləvi satışına başlanılıb. Bu da ölkəmizdə taksi fəaliyyəti ilə kütləvi məşğul olan Prius markalı avtomobillərin qiymətinin nisbətən ucuzlaşmasına səbəb olub. Belə ki, əvvəllər bazarda 12 min manata satılan Prius markalı avtomobil indi 10 min 1500 manata təklif olunur. Minlərlə vətəndaşın fərqli rənglərdə avtomobilləri var və hazırda onlar taksi fəaliyyəti ilə məşğul olurlar. Yeni qərar əsasən isə taksi mini avtomobilləri ağ və ya qırmızı rəngdə olmalıdır. Bu xəbərdən sonra əlacsız olan sürücülər çıxış yolunu avtomobili dərhal satmaqda görürlər. Biz gedib sertifikat almışıq. Yəni bu sertifikatı almamış onu çıxarsaydılar daha yaxşı olardı. Neçə min adam da aparıb maşını satacaq. Mən də satacağım, məcbur satacağım. Mən maşını məcburam satım. Mən burada xeyir görməyəcəm. Çoxu məcburiyyətdən maşını satdılar. Məcburiyyətdən mən də öz maşımı satacağım. 30 ildən çoxdur taksi sürürəm mən. Basman bu sertifikatı mən oxudum aldım. Bir həftə əziyyət çəkib imtihan vermişəm, almışam. Bu yaşımda girmə kredidə girmə 30-40 min mən. Verəmərəm onu. Bu qərardan sonra mən istəyirəm maşını satam. Başqa variantım yoxdur. Başqa bir maşın götürərik də çox güman ki, yəni ili təzə olan. Yəni belə başqa cür olmur. Təlimdir, sertifikat onun özü də çox gözəldir. Çünki bir dəqiqə yerindən qalxanda getdi bir dənə prav aldı, bir dənə arendaya mənim üçün bir maşın götürdü. Heç ömründə maşın zat da sürməyibdi. Düşür taksavatlığa. Tələblərə cavab verən istənilən rəngdə olan avtomobil taksi fəaliyyəti ilə məşğul ola bilər. Yeni qərar hazırda fəaliyyət göstərən və yeni qaydalara uyğun avtomobil sahiblərinin fəaliyyətinə təsir etməyəcək. Nəqliyyat üzrə ekspert Yasin Mustafayevin sözlərinə görə rəng tələbi yalnız 1 iyul tarixindən sonra idxal ediləcək avtomobillərə aiddir. Belə ki, iyulun 1-dən sonra ölkəyə gətirilən avtomobilin rəngi fərqli olarsa, artıq ona lisensiya verilməyəcək. Avtomobillərin istehsal tarixinə gəldikdə isə ekspert deyir ki, taksi kimi fəaliyyət göstərən Toyota Prius markalı avtomobillərin böyük əksəriyyətinin istehsal tarixi 15 ili ötür. Bizim başımızın bəlasına çevirilmiş bu Prius avtomobillərin çoxusu artıq bu fəaliyyətlə məşğul ola bilməyəcəklər. Eyni zamanda ABS sisteminin olmağı, soyuducu sistemin, yəni kondisionerin olmağı, yaddaşlı kameralar olmalıdır. Eyni zamanda tütündən istifadəyə dair lövhə olmalıdır. Bundan başqa avtomobildən səliqəli, təmiz olmalıdır. Bu da qarşıya qoyulan tələblərdəndir və s. Bir çox tələblər vardır ki, hansı ki bu nəqliyyat vasitələri bu tələbi ödəmirdi. Tələblərə görə avtomobildə sürücü və daşıyıcı barədə məlumatları əks etdirən məlumat lövhəsi, taksometr, gediş haqqının nağdsız ödənilməsi üçün post terminal olmalıdır. Son vaxtlar taksidə yaranan əsas problemlərdən biri də kartla ödənişlə bağlıdır. Kartla ödənişin onlara sərf etmədiyini deyən sürücülər ya sifariş verilən ünvana getməkdən imtina edir, ya da müştəridən nağd ödəniş tələb edirlər. Sürücülərin kartla ödəniş vaxtı yaratdığı problemlər, nalayiq hərəkətlər artıb hər gün get-gedə. Yeni keçən taksi sistemi isə qiymət artışı olsa belə, hal-hazırdakindən qat-qat daha yaxşı olacaq. İctimai nəqliyyata üst azalır insanlar, tıxaclar azalacaq. Sevinərik ki, taksidə kameralar olsun və yaxud post terminallarla ödəniş olsun. Çünki post terminallarla ödəniş olanda görürük ki, sürücülər nəsə narazıçıq edir. Biraz daha öncədən bir qərar verilsəydi, bu sahədə avtomobil əldə edənlər, yəni ən azından onu gətirməzdilər avtomobilləri və yaxud da gətirsələr də biraz istehsalı daha yeni avtomobil gətirərdilər. Bu da təbii ki, onlara biraz çətinlik yaradacaqdır. Ekspert əlavə etdi ki, yeni tələb ölkədə mini avtomobillərinin sayına da təsir edəcək. Köhnə maşınlar istənilən halda ölkə daxilində qalacaq. Maşınını satan və taksi fəaliyyətini davam etdirmək istəyən şəxslər isə gedib yeni, rəngi uyğun olan nəqliyyat vasitələri alacaqlar ki, bu da ölkə daxilində minik avtomobillərinin sayının artmasına gətirib çıxaracaq. Məhəmməd Hacızadə, Sənan Kərimli, ATV Xəbər.